Bir daha hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Yeni TV-nin efirində bu saat olan buraxılışımızı izləyirsiniz. Biz bu buraxılışda Vətən müharibəsinin gedişatında, 2-ci Qarabağ savaşında son baş verən prosesləri və hadisələrin inkişafını dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri, Yeni Azərbaycan Partiyasının icra katibinin müavini Mübariz Qurbanlı ilə müzakirə edəcəyik. Mübariz müəllim, hər vaxtınız xeyir, hər vaxtınız xeyir. Mübariz müəllim, əvvəlcə ondan başlayaq ki, Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov bugün artıq indi bir qədər əvvəl aldığımız məlumata görə Cenevrədə danışıqlar başladı və artıq sentyabrın 27-sindən bugünə qədər neçənci dəfədir ki, biz həm də diplomatik masada öz sözümüzü, öz şərtlərimizi diktə edirik. Əvvəlcə Cenevrədən sonra Moskva görüşü, daha sonra Vaşinqton görüşü, 3 dəfə humanitar atəşkəsin elan olunması və bunun Ermənistan tərəfindən kobudcasına pozulması fonunda. Bugün bu danışıqlardan, Cenevrə danışıqlarından ciddi nəsə gözləməyə dəyər yoxsa? Bilirsiniz, bütün müharibələr sonda müəyyən danışıqlarla yekunlaşır. Və bu aksiomadır ki, bu müharibənin də yekun olaraq hansısa danışıqlar mütləq olmalıdır və bu danışıqların yekun olaraq bu müharibəyə də son qoyulmalıdır. Heç bir müharibə əbədi davam edə bilməz və istənilən müharibədə də danışıqların əsas mövzusu olur. Yəni, mahiyyət üzrə danışıqlar olur və bu mahiyyət üzrə danışıqlarda da məsələ həllini tapır, bununla da müharibə bitir. Bu müharibədə iki formada danışıqlara yekun vurula bilər. Bir tərəfdən burada Ermənistan tərəfi özünün hikkəsindən, iddiasından, işğalçı siyasətindən, təcavüzkər əməllərindən, antibəşəri və cinayət xarakterli fəaliyyətindən imtina eləməlidir. İşğal olmuş Azərbaycan torpaqlarından çıxmalıdır. Həmin işğal olmuş torpaqlar tamamilə Azərbaycanın hüquqi müstəvidə suverenliyinə qayıtmalıdır. Cənab Prezidentimiz dəfələrlə bu məsələləri xarici auditoriyaya verdiyi müsahibələrdə geniş şəkildə izah edibdir. Prezidentimizin ən azı bir 25-26 xarici televiziya kanallarına müsahibələri olubdur və bu günlərdə Interfax-a verdiyi müsahibəsində də yenə bu məsələləri detalları ilə izah edibdir. Bu məsələ belə olmalıdır. Yəni, atəşkəslər də müharibələrdə olubdur. Ümumiyyətlə, əvvəllərdə, ta qədimdə də müharibələr zamanı müharibənin gedişində tərəflər yaralıları götürmək, həlak olanları götürmək üçün müharibəyə qısa fasilələr veribdir. Mübariz müəllim, üzr istəyirəm. İndi biz son dəqiqə məlumatı aldıq. 9 kəndimiz işğaldan azad edilib. Biz bunu canlı yayımda bir daha səsləndirək. Müzəffər Azərbaycan ordusu Cəbrayıl rayonunun Xudaverdili, Qurban Təpə, Şahvələdli, Xubyarlı, Zəngilan rayonunun Aladin, Becnəli, Qubadlı rayonunun Kavdadıq, Məmər, Mollalı kəndlərini işğaldan azad edib, eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır deyə Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandan özünün rəsmi Twitter hesabında bu paylaşımı eləyib. Çox gözəl xəbər oldu. Biz bir daha təbrik edirik bizə baxan bütün tamaşaçılarımıza, Azərbaycan ordusuna eşq olsun və Qarabağ Azərbaycandır deyirik. Mən də Azərbaycan ordusuna eşq olsun deyirəm. Mən də təbriklərə qoşularam. Ali Baş Komandanın rəhbərliyi ilə ordumuz həqiqətən də cahan şümul bir fəaliyyət həyata keçirməkdədir. Şanlı bir qələbələri bizə bəxş eləməkdədir. Eyni zamanda həmin rayonların sakinlərini, həmin kəndlərin sakinlərini təbrik edirəm. Bu çox böyük uğurlu bir qələbələrdir və bu uğurlu qələbələr bizim danışıqlar masasındakı diplomatlarımız üçün də əlavə üstünlük verir, əlavə ruh verir və əminəm ki, Cenevrə danışıqlarında da bayaqki söhbətimizin davamı olaraq bu danışıqlarda Azərbaycan tərəfi cənab prezidentin bəyan elədiyi model üzrə, formula üzrə danışıqları aparacaqdır. Bu danışıqlar
sırf konkret mahiyyət üzrə olmalıdır. İşğal olunmuş ərazilərdən erməni silahlı birləşmələri çıxmalı. Azərbaycan öz ərazi bütövlüyünü tam şəkildə bərpa etməlidir. Azərbaycan ərazi bütövlüyünün bərpasından sonra bu məsələnin tamamilə aradan qaldırması istiqamətində yerdə qalan bu və digər məsələlər varsa, onlar Ermənistan tərəfi ilə və ATƏT-in Minsk qrup həmsədrləri ilə birgə müzakirə olunmalıdır. Həmçinin bu danışıqların yekunu olaraq erməni silahlı birləşmələrinin Azərbaycan torpaqlarından çıxmasıyla əlaqədar, indi artıq faktiki olaraq Azərbaycan işğal olunmuş torpaqların böyük hissəsini azad edibdir. Qalan hissəsindən çıxması ilə əlaqədar olaraq tam təminatlı, yazılı və eyni zamanda beynəlxalq təşkilatın himayəsi altında öhdəlik götürməlidir və bu da olacaq danışıqlar və bu danışıqlar da müharibəyə yekun vura bilər. Ancaq biz nəyə görməkdəyik? Bayaq dedim, bütün müharibələrdə döyüşdən sonra müəyyən fasilələr verilibdir ki, yaralılar, o cümlədən həlak olanlar döyüş meydanından çıxarılsın. Belə bir ənənələr əvvəlki müharibələrdə də olubdur. Yəni, məsələn, Çanaqqala savaşında Türk ordusu ilə üz-üzə gələn İngiliz və deməli Antanta qüvvələri arasında savaşda da filmlərdə də göstərilib, fasilələr verilib və oradan döyüş meydanından çıxarılıb. Birinci Dünya müharibəsində də bu cür hadisələr olub. Yalnız İkinci Dünya müharibəsində faşist Almaniyasının apardığı müharibədə bu cür hadisələr çox az olubdur. Bu da faşizmin özünün xüsusiyyətindən rəl gəlir. Elə ermənilər də mahiyyəti, bütün həmin ideologiyanı davam elətdirirlər. Mən də elə həmən məsələyə gəlmək istəyirəm ki, ermənilərin apardıqları bu müharibə və bu müharibədə məğlubiyyət və bu məğlubiyyət zamanı onlarda yaranmış olan o qisasçılıq hissi müharibə ənənələrinin üzərinə xətt çəkibdir. Ümumiyyətlə, ermənilər Birinci Qarabağ müharibəsində də cinayətlər törədiblər, bugün də törətməkdədirlər və bunlar bütün qaydaları pozublar. Ənənələri də pozublar, beynəlxalq sənədləri də pozublar, 1949-cu Cenevrə razılaşması var, onu da pozublar. Bugün də bunu pozmaqdadırlar. Üç dəfə siz də bayaq qeyd elədiniz ki, deməli, humanitar ateşkəs əldə edilibdir. Üçünü də Ermənistan pozubdur. Üçünün də pozulması vəhşi bir üsulla həyata keçirilibdir. Təsəvvür edin ki, razılaşma əldə edilir, Gəncəyə iki ballistik raket atılır. O raketlər ki, bu raketlər ümumiyyətlə müharibələrdə belə istifadə olunmur. Bu istifadə olunmuş müharibələr ki, olubdur orta şərqdə və s. Bunların da aqibəti hamiyə bəllidir. İkinci dəfə razılaşma əldə edilir. Bu dəfə də yenə də Ermənistan uzaq məsafədən bizim cəhbə bölgəsinə, hərbi əməliyyatlar bölgəsinə aid olmayan şəhərlərimizi bombarduman eləyir. Üçüncü dəfə Amerika Birləşmiş Ştatlarında razılaşma əldə edilir. Bu dəfə daha ağır kütləvi yenə biz həmin elementi görürük. Bərdəyə atəş açılması tərtər ümumiyyətlə daimi olaraq atəş altındadır. Dövlət başçısı onu Stalinqrada bənzətdi. Təbii, təbii. Doğrudan da Stalinqrada bənzədilir. Ona görə ki, həddindən artıq dağıntıya məruz qalıb. Lakin Azərbaycan xalqının dəyanəti, Tərtər əhalisinin və ümumiyyətlə cəhpəyanı bölgədə olan bütün bizim rayonların, insanların dəyanəti burada özünü bir də aydın şəkildə göstərir. Həm Tərtərdə, həm Goranboyda, Ağdamda, Ağcabəddə, Füzulinin işğaldan azad olmuş əraziləri ateşə tuturdu, Horadiz daxil olmaq, Gəncə və digər bütün ərazilərdə siz görürsünüz, vətəndaşlarımız necə bir mətanət, necə bir dəyanət və dövlətə, xalqa, ordumuza, prezidentə necə böyük bir birlik nümayiş etdirirlər. Mübariz bəyim, Rusiya artıq yeni reallığı nəzərə alır və əvvəlkindən fərqli, belə deyək, bəyanatlar irəli sürür. Ötən gün Rusiya prezidenti Qarabağla bağlı danışıqlarda belə bir cümlə işlətdi ki, Türkiyədə daxil olmaqla masada bir çox ölkə yer almalıdır. Bugün isə İran Xarici İşlər Nazirinin müavini qeyd edib ki, Rusiya, İran və Türkiyənin iştirakı ilə biz münaqişənin həlli yolunu nizamlaya bilərik. Sizcə bu ölkələrin, adların çəkdiyim bu ölkələrin diplomatik yolla münaqişənin həllində rolu nə qədərdir və nə dərəcədə mümkün ədaləti onlar təmin edə biləcəklər? Siz Rusiya Federasiyasının bütövlükdə postsovet məkanında kifayət qədər təsiri vardır.
Və Rusiya bu bölgəyə həm sərhəddə olan bir ölkədir və Rusiya eyni zamanda ATƏT-in Minsk qrupunun həm sədr ölkəsidir. Eyni zamanda Rusiya Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının daimi üzvü olan bir ölkədir. Yəni Rusiyanın bu münaqişənin həllində həm diplomatik baxımdan və eyni zamanda humanitar baxımdan rolu danılmazdır. Və Cənab Prezidentin də çıxışında Interfaxa verdiyi müsahibəsində bu xüsusi olaraq qeyd edilibdir. Mən onu deyim ki, biz ATƏT-in Minsk qrupunun fəaliyyətini üzərindən tam xətt çəkə bilmərik. ATƏT-in Minsk qrupu yarandığı vaxtdan münaqişənin həllinlə əlaqədar diplomatik məkanda xeyli işlər görə bilibdir. Yəni, baza prinsipləri müəyyənləşdirilibdir. Deməli, nəzəri olaraq işğaldan azad ediləcək ərazilərin azad edilməsi mexanizmi işlənib hazırlanıbdır. Amma konkret nəticə Eyni zamanda ATƏT-in Minsk qrupu işğaldan azad edilmiş ərazilərin ardıcıllığını müəyyən edə bilmişdi. Azərbaycanın ərazi bütövlüyü ilə bağlı məsələlər bu baza prinsiplərində tamamilə öz əksini tapıbdır. Bu, mən sizə deyim ki, danışıqlarla əlaqədar bütün variantları biz göz önünə gətirsək, bu, deməli, danışıqlar prosesində əldə olunmuş həmin sənədlərin hazırlanmasında ATƏT-in Minsk qrupu yaxından iştirak edibdir. Təbii ki, bu cür baza prinsiplərinin, o cümlədən Azərbaycanın işğal olunmuş ərazilərinin ardıcıllıqla azad edilməsi məsələləri Azərbaycanın diplomatiyasının və xüsusilə Cənab Prezidentin siyasətinin məntiqi davamı idi. Yəni, biz təkidli olaraq hər məsələ üzərində dayandığımıza görə bu cür sənədlərin əldə olunmasından ayrı ola bilmişik. ATƏT-in Minsk qrupundan və onun həmsədrlərinin fəaliyyətindən narazılıq ondan ibarət idi ki, ATƏT-in Minsk qrupu həmsədrləri təcavüzə məruz qalan ölkə ilə təcavüzkar arasında fərq qoymurdu. Yəni, bunları eyni tərəzidə görmək istəyirdi və danışıqlarda da, çıxışlarda da bu cür fikirlər səsləndirirdi. Əlbəttə, bu qəbul edilə bilməzdi. Biz İkinci Dünya Müharibəsindən sonra işğala məruz qalaraq öz ərazilərini, ərazi bütövlüyünü, öz ərazilərini qaytarmaq, ərazi bütövlüyünü bərpa etmək üçün hansısa ölkələrin fəaliyyəti ilə tanışıq və bunların hamısını biz nəzərdən keçirsək, bu danışıqlar zamanı vasitəçilərin tutduğu mövqeylərlə ATƏT-in Minsk qrupunun tutduğu mövqe arasındakı fərqi görə bilərik. Məsələn, Cənab Prezident də misal göstərdi onu. Səddam Hüseyn dövründə deməli, hücum edilərək Küveytin işğal olunması məsələsi. Və onunla əlaqədar Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının çıxartdığı qətnamə onun yerinə yetirilməsindən bağlı atılan addımlar. Və yaxud da ki, İran-İraq müharibəsi zamanı vasitəçilik missiyası Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının mandatı ilə BMT baş katibinin təyin etdiyi xüsusi mandatlı nümayəndəyə həvalə olunurdu. Danışıqlar zamanı da onlar vasitəçilik missiyasını həyata keçirirdi. Və yaxud da ki, biz deməli, Koreya müharibəsi zamanı qəbul edilmiş qətnamələrin yerinə yetirilməsindən bağlı və yaxud Liviya ilə bağlı. Digər bu cür İkinci Dünya müharibəsindən sonra çoxlu sayda münaqişə ocaqları olub ki, bu münaqişə ocaqlarını BMT himayəsi altında həll edilməsi üçün addımlar atılıb. Biz bu cür münaqişə ocaqlarında təcavüzə məruz qalanla təcavüz edən arasında fərqin həmişə masa üzərində olduğunu görmüşük. Amma ATƏT-in Minsk qrupu sülh danışıqlarına bağlı sənədlər hazırlığında iştirak eləsə də təcavüzkarla təcavüzə məruz qalan arasında fərqi görmürdü. Fərqi görmək istəmirdi, bunu açıq şəkildə ifadə eləmirdi. Ona görə də ATƏT-in Minsk qrupundan bu baxımdan narazılıq yerindədir. Digər tərəfdən ATƏT-in Minsk qrupu təcavüzkarın təcavüz etməsinlə bağlı müvafiq sanksiyalar tətbiq edə bilərdi. Əgər ATƏT-in sanksiyaları yetməzdirsə, onda Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurası vasitəsilə təcavüzkara təzyiq edilməsinlə bağlı müəyyən sənədlər ortaya qoyula bilərdi. ATƏT-in Minsk qrupundakı həmsədr ölkələrlə bərabər başqa sayda ölkələr burada iştirak edir. O cümlədən Türkiyə ATƏT-in Minsk qrupunun üzvüdür. Və Türkiyə regiona bağlı ölkədir.
regiona yaxın ölkədir və Cənubi Qafqazın 3 ölkəsi ilə həmsərhəddir, o cümlədən Azərbaycanla həmsərhəd ölkədir. Digər tərəfdən Türkiyə Azərbaycanla sıx surətdə bağlı olan insani bağlı, deməli, dövlət bağlı, tarixilik bağlılığı və digər bu cür bizim yaxınlığımız var və eyni zamanda Türkiyə Azərbaycanın təbii tarixi müttəfiqidir. Yəni, müttəfiqlər var, sənədlər üzərindədir. Bizim Türkiyə ilə də müttəfiqliklə bağlı sənədlər imzalamışıq. Amma bir də var tarixi, təbii müttəfiq. Yəni, heç bir sənədlər olmadan belə biz müttəfiq dövlətləri, müttəfiq xalqlarıq. Bu tarixdə bir-birimizə dəstəklərimiz olubdur və bu dəstəklə bağlı da kifayət qədər misallarımız var. Bugün də Türkiyənin Azərbaycana qarşı tutduğu mövqe bir tərəfdən beynəlxalq hüquq əsaslanır, ikinci tərəfdən Türkiyə Azərbaycana tarixi təbii müttəfiq olaraq qan bağlılığı olan və ümumi tarixə malik olan bir xalqın təcavüzə məruz qalınmasına biganə deyil və biganə olmadığında nümayiş etdiribdir bu problemin başlanğıcından. Ona görə də Türkiyənin bu məsələdə danışıqlar prosesində yaxından iştirak eləmək haqqı vardır, həm ATƏT-in Minsk qrupunun üzvü kimi, həm də Azərbaycana yaxın ölkə kimi, həm də bölgəyə yaxın ölkə kimi. Türkiyənin çağırışları ki var, bu çağırışlarda heç bir qəbahət yoxdur. Türkiyə nəyə çağırır? Azərbaycanın ərazi bütövlüyünün bərpasına çağırır. Bunu kim çağırmır? Bunu çağırmayan bir beynəlxalq təşkilat qalmışdır mı? Sual versək. Yoxdur belə bir təşkilat. BMT Tərkəş Şurası, ATƏT, Avropa Şurası, Azərbaycanın üzvü olmadığı təşkilatlar var. Tutaq ki, Avropa İttifaqı, Avropa Parlamenti və yaxud da Qoşulmama Hərəkatı hazırda Azərbaycan sədrliyi edir bu təşkilat. BMT Baş Məclisi, İslam Əməkdaşlıq Təşkilatı, QAM, nə bilim, Müstəqil Dövlətlər Birliyi. Elə bir təşkilat yoxdur ki, orada Azərbaycanın ərazi bütövlüyü məsələsində Azərbaycanın lehinə, ərazi bütövlüyünün lehinə qətnamə, sənəd qəbul edilməmiş olsun. Hamısında qəbul edilib. O cümlədən, Azərbaycan deməli, bugün dünyada ən azından 160 ölkə ilə ticari iqtisadi əlaqələr saxlayır. Bizim eyni zamanda 50-60 ölkə ilə diplomatik nümayəndəliklərimiz var. O cümlədən Azərbaycanda çoxlu sayda xarici ölkələrin diplomatik nümayəndəlikləri var. Biz bu ötən illər ərzində, müstəqil illərdə bir çox ölkələrlə ticari, iqtisadi, siyasi, xarakterli, iki tərəfli müqavilələr imzalamışıq və ümumi bəyanatlar imzalayıb dövlət başçıları. Siz baxsanız, bütün o ölkələrlə imzaladığımız sənədlərdə Azərbaycanın ərazi bütövlüyü məsələsi də ümumi bəyanatlarda öz əksini tapıbdır. Ona görə Türkiyənin Azərbaycanın tərəfini tutaraq bu Azərbaycanın ərazi bütövlüyü ilə bağlı çağırışları bir, ədalətə söykənir, iki, beynəlxalq güzə söykənir, üçüncü, Azərbaycan dövlətini, Azərbaycan xalqı ilə xalqının bağlılığına söykənir. O ki, qaldı İranın bu bölgədə iştirakı məsələləri. İran bu bölgə daxil olan ölkədir. Və İran İslam Respublikası bu münaqişənin başlanğıcından da bu münaqişənin həll edilməsində bağlı sülh təşəbbüsləri ilə çıxış edibdir. İran sadəcə ATƏT-in üzvü deyil, ona görə ATƏT-in deməli, apardığı danışıqlarda qatıla bilmir. Amma münaqişənin bir mərhələsi olubdur ki, orada İran nümayəndələrinin də dəvət edilməsi hadisəsi olubdur. Bu 90-cı illərin ortalarında xatırlayıram ki, belə bir hadisə olubdur. İndiki şəraitdə İran Xarici İşlər Nazirliyinin müavininin, cənab Əraqçinin bu Çelnok diplomatiyası, Məkik diplomatiyası Azərbaycana, Ermənistana, Türkiyə, o cümlədən Rusiya etdiyi səfərlər. Bu səfərlər zaman apardığı danışıqlar və açıqlamalardan da belə aydın olur ki, İran İslam Respublikası da Azərbaycanın ərazi bütövlüyünün bərpa olunmasını və münaqişənin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll edilməsini təklif edib. İndi təsəvvür edin ki, Yerevandakı görüşdən sonra İran İslam Respublikası Xarici İşlər Naziri Mavininin görüşünlə bağlı deməli, İran, Ermənistan tərəfinin açıqlaması var. Orada Ermənistan tərəfi belə bəyanat verir ki, İran və Türkiyənin bu danışıqlar prosesində iştirakına tərəfdar deyil. Və İran tərəfinin hansı sülh planını təklif elədiyinin üzərindən sükutla keçilir.
Çünkü bize məlum olduğuna göre İran'ın təklif elədiyi sülh paketinde Azerbaycan arazi bütövlüyü işğal olmuş torpaqlardan Ermeni silahlı birləşmələrinin çıxarılması çağırışı var. Nəs bu çağırış olduğuna göre indi Ermənistan tərəfi bu danışıqlarla bağlı geniş açıklama yaymamışdır. Ümumiyyətlə, bu hərbi əməliyyatlar ki başladı Ermənistanın deməli, fitnəkarlığı nəticəsində, həm iyulda baş verən fitnəkarlıq, həm sonra Goranboy istiqamətində xüsusi təyinatlı qüvvələri terror əməliyyatları və təxribatlar üçün Azərbaycan arasında daxil etmək cəhdləri, sonra isə Azərbaycanın açıq şəkildə yeni torpaqlar tutmaq və yeni torpaqlar tutaraq Azərbaycanı sülhə məcbur eləmək. Belə bir tez ortaya qoymuşdu onların deməli, müdafiə naziri və bu Dağlıq Qarabağ oyuncaq rejimin cənab prezidentin ifadəsilə desək quldur başçısı belə bir fikir söylüyor. Yeni torpaqlar tutub biz Azərbaycanı deməli, Dağlıq Qarabağdakı işğal olunmuş torpaqları tanımağa məcbur etmək. Bu cür deməli, iştahla belə dırnaqarası iştahlardır bunlar, baş tutmayan iştahlar, iddialarla yaşayırlar və cəzasını da aldılar. Azərbaycan əks hücuma keçərək həm onları dayandırmaq, həm də işğal olmuş əraziləri BMT nizamnaməsinə uyğun azad eləmək istiqamətində hərbi əməliyyatlara başladı. Rusiyanın mövqeyində, mən sizə deyim, ATƏT-in Minsk qrupunun həm sədri olaraq Rusiya danışıqlar masasında hər zaman işğal olmuş ərazilərin xüsusilə 7 rayonun 5 rayon qaytarılma, sonra 2 rayon qaytarılma layihələrində danışıqlarda deməli, bu cür layihələrə həmişə tərəfdar olduğunu bəyan edib. Azərbaycanla iki tərəfli danışıqlarda da bunu bildirib. İndiki şəraitdə... Bu çox məsələ aktual deyil, bunu dövlət başçısı da İndiki şəraitdə Vladimir Putinin bu günlərdə açıqlaması var idi ki, Azərbaycanın işğal olmuş 7 rayonu qaytarılması və s. məsələləri. Hadisələr onu göstərir ki, yeni reallıq vardır. Hərb cəbhəsində Azərbaycan ordusunun uğurları, danışıqlar prosesində həmin mövzuları yeni reallığa uyğun aparılmasını deməli, ortaya qoyur. Mən əminəm ki, Cenevrədəki danışıqlarda Azərbaycan Xarici İşlər Nazirliyi, Xarici İşlər Nazirimiz danışıqları yeni reallıqlar fonunda aparır və bu da substantiv mahiyyət üzrə danışıqlar olacaqdır. İndi biz BMT Təhlükəsizlik Şurasının qətnamələrinin demək olar ki 822 istisna olmaqla 822 Kəlbəcərlə bağlı idi, 853 Ağdam, 874, 884. İki qətnamə tam yerinə yetirilib. Ağdamla bağlı qətnamə də de facto yerinə yetirilmiş sayıla bilər. Bir Kəlbəcər 822 də inşallah onu da Azərbaycan ordusu həll eləyir. Yəni bu BMT Təhlükəsizlik qətnamələrinin de facto yerinə yetirilmiş sayıya bilər. Yəni Azərbaycan silahlı qüvvələri bugün Şuşanın erməni tərəfinin etirafına görə 5 kilometrliyində dayanıbsa, bu de facto Şuşanın Şuşa şəhərinin Azərbaycanın tam nəzarətində olmasını söyləməyə əsas verir. İnşallah bunu biz görəcəyik. O ki, qaldı Kəlbəcər və Ağdam istiqamətindəki məsələlərə bizim hərbi komandanlığın atdığı addımları və qəbul etdiyi qərarları mən elsə biləm, hərb tarixində bundan sonra öyrənəcəklər ki, Azərbaycan ordusu bu hərbi əməliyyatları aparanda hansı taktikadan istifadə edibdir. Düşmənin düşündüyünün tamamilə əksinə olan bir taktikadan istifadə edibdir ki, bu taktika az itki ilə məqsədə çatmaq taktikasıdır, yavaş tələs taktikasıdır ki, bu taktika özünü doğrulur. Mübariz Məhəm, Azərbaycana qarşı hər zaman qərəzli, qeyri-obyektiv münasibət sərgiləyən Amnesty International Human Rights Watch təşkilatı nəhayət ki, dünən o gözlərindəki o pərdəni belə deyək, endirdilər və Bərdəyə Ermənistanın kasetli bombalardan, qadağan olunmuş bombalardan istifadə edərək mülki əhaliyə qarşı bu müharibə cinayətini təsdiqləmiş oldular. Və bunu hətta qəddar məsuliyyətsiz davranış kimi qiymətləndirdilər. Sizcə, bütün bunlar, bu qeyri-hökumət təşkilatının yaydığı bəyanatlar Ermənistanın bu cür cinayətlərini beynəlxalq müstəvidə Ermənistan hakimiyyətini cəzalandırmağa yetəcəkmi? Bilirsiniz, Ermənistan tərəfi hərbi cinayətlərə indi yox. Bu münaqişənin əvvəlindən
buna yol veribdir. Çok geniş şekilde yol veribdir. Xocalı soyqırımı daxil olmaqla Ermənistan 1-ci Qarabağ müharibəsində də hərbi cinayətlərə yol verib, bu gün də bu cinayətlərini davam etdirməkdədir. Ermənistanın hərbi cinayətləri üçün biz geniş faktoloji materiala malikik. Və bizim faktoloji materiallarımızı xarici jurnalistlərə və beynəlxalq aləmə göstərmək imkanlarımız ortada olan kimi əminəm ki, onu geniş şəkildə həmin xarici auditoriyaya təqdim edəcək. İndi Azərbaycan televiziyası vasitəsilə kadrlar göstərilir. Bunlar o baş vermiş cinayətlərin çox az bir hissəsidir. Mən hansı cinayətləri deyirəm? Müharibə cinayətləri içərisində çoxlu deməli, bəndlər var. Bu bəndlərdən biri işğal olunmuş ərazilərdəki yaşayış məntəqələrinin kütləvi şəkildə dağıdılmasıdır. Tarixi mədəni abidələrin dağıdılmasıdır. Dini abidələrin dağıdılmasıdır. İnsanlar üçün, insanların hissiyatından bağlı olan yerlərin, məzarlıqların və s. dağıdılmasıdır. İndi işğaldan azad olunmuş bizim rayon mərkəzlərimiz və kəndlərimiz var. Həmin rayon mərkəzləri və kəndlərin, işğaldan azad olunmuş kəndlərin görüntülərinə baxdıqda ermənilərin 1-ci Qarabağ müharibəsində törətdiyi hərbi cinayətlərə aid bəlkə 5-6 bəndə orada biz görə bilirik. Baxın, bütün kəndlər dağıdılıbdır. Kəndlər dağıdılmaqla bərabər onların, insanların orada əmlakı dağıdılıbdır. Evlərin, deməli, üst örtükləri, divarları, yalnız orada uçuq sökük, deməli, divarlar qalıbdır. Ki bunlar, bu müharibə dağıntıları deyil. Bu, bir var siz müharibə zamanı, hərbi əməliyyatlar zamanı hansısa dağıntılar baş verir. Məsəl üçün, 2-ci Dünya müharibəsində böyük dağıntılar olan şəhərlər olub. Bu, müharibə zamanı baş veribdir. Bir də var ki, siz müharibədən sonra, hansısa bir ərazini işğal etdikdən sonra həmin əraziləri dağıdırsınız. Heç faşist Almaniyası bu cür əməllərə yol vermir. Siz bilirsiniz də, Sovet İttifaqının 30, deməli, Avropa hissəsi 3 ilə yaxın, deməli, faşist Almaniyasının işğal altında qalmışdı. Həmin işğal olmuş ərazilərdən dinç əhali köçən köçmüşdü, kütləvi qaçqınlıq baş vermişdi. Amma xeyli insan qalmışdı orada. Ukrayna ərazisində, Belarusiyanın ərazisində, işğal olunmuş ərazilərdə xeyli sayda Sovet vətəndaşı işğal olunmuş ərazidə qalmışdı. Və həmin işğal olunmuş ərazidə Alman faşist işğalçıları həmin insanları müəyyən gəncləri və s. Almaniyada işçi kimi zorakı yolla Almaniya aparırlar, rejimə qarşı çıxanları və s. Müəyyən deməli, represiyalar ediblər. Bunlar öz yerində. Yahudi xalqını orada məhv ediblər, orada vaxtı ilə məskunlaşmış Yahudilər, ələ keçənləri deməli, öldürüblər. Və bunlar elə faşistlərin törətdiyi cinayətlərin həddi hüdudu yox idi. Amma təsəvvür edir ki, həmin faşist cinayətləri içərisində dinç əhalinin tam şəkildə ərazidən çıxarılması planında olmayıb. Bəlkə də sonradan qalib gələndən sonra hansısa pis niyyətləri var idi. Onları edəcəkdilər. Onlar var idi. Təbii ki, var idi. Faşist niyyətləri var idi. Amma fakt-faklığında qalır. Biz orada görürük biz bu adamların kütləvi surətdə köçürülməsi, çıxarılması, qırılması və yaxud da ki, onların yaşadığı şəhərlərin yerlə yeksan edilməsi. Ta ki, Kiyev istila etmişdi faşist Almaniyası. Müharibə vaxtı dağıntılar olub. Sonra da dağıntılar olub. Özləri də ola bilər nəyisə də, amma tam Ağdam şəhəri kimi yerlə yeksan eləməmişdi ki. Oradakı bütün abidələri tam dağıtmamışdı ki. Hətta dövlət başçısı dedi ki, Füzulidə biz bir Mən buraya gəlirəm də, təsəvvür edin ki, Ağdam çox böyük bir şəhər idi. Yəni, siz indi çox gəncsiniz, Ağdamı kitabdan görə bilərsiniz. Mən Ağdamda olmuşam, görmüşəm. Bizim o işğal olmuş rayonlarımızda Sovet dövrü olduğu rayonlardır. Böyük şəhər, böyük belə mədəni, mədəniyyət mərkəzi, ticarət mərkəzi, elm mərkəzi olan şəhərlərimiz idi bunlar. Füzuli şəhəri, Ağdam şəhəri, Kəlbəcər, Laçın, hamısı hərəsinin özünə məxsus xüsusiyyətləri və s. Hanı bu şəhərlər? Yoxdur, dağıdıbdır bunları. Orada kəndlər var idi ki, kəndlərin əhali, çox böyük deməli, yaşayış məskənləri var idi. Kəndlər, kənddən çox az qala yarım şəhər tipli bizim yaşayış məskənlərimiz var idi, böyük kəndlərimiz var idi.
Hanu kentler, onu yerle yeksan ediblər. Orada vəhşiliyə baxın ki, pəncərələrin taxta puşlarına qədər çıxardıblar. Pəncərələrin o pəncərə ətrafı şeyləri ki var, onları çıxardıblar. Evdə deməli, siz görürsünüz də, cəmatımız da görür, nə qalmış, heç nə qalmış. Yəni, hətta yararlı daşları belə aparıblar. Yəni, bu xalq arasında kubik daşlar deyirlər ki, kərpiç daşlar var ki, hansılar ki yararlı, onları da çıxardıb satılır. Yalnız qara daşlar ki var, hansı çay daşları, onlardan olan yerlər qalıbdır. Bunun qatı cinayət yoxdur. Bir cinayət, orada əhalini oradan kütləvi surətdə çıxarmaq, qırmaq. İki, onları əmlakında atmaq. Üç, həmin onlara məxsus evləri yerlə yiksan edilmək. Dörd, ekoloji cinayətlər törətmək. Beş, orada deməli, dini tarixi abidələri dağıtmaq, mədəniyyət abidələrini dağıtmaq, məzarlıqları dağıtmaq. Bunlar cinayət. Bu hərbi cinayətlər bugün yenə davam edir. Hansı formada davam edir? İndi şükürlər olsun ki, erməni yeni torpaq tuta bilmirik. Biz əksini azad edirik. İndi baxın, biz Hadrutu azad eləmişik həmin erməni faşist quldurlarından. Dağıtmırıq ki, olduğu kimi qalır. Hər an Azərbaycan ordusu... Əksinə yeni quruculuq işləri başlayır. Azərbaycan ordusu azad elədiyi, hətta ermənilərin yaşamış olduğu kəndi belə azad eləyəndə belə, Azərbaycan orada olan ermənilər o kənddən getməsəydi, biz onlara toxunası deyildik. Niyə toxunmadıq? O iki nəfər ermənini verdi, onu da birini verdi, obisini götürmədilər. İnsan yaşlı adamdır, vəfat edib. İndi nə qədər vicdanını itirəsən ki, sən deyəsən ki, bu Azərbaycan tərəfi, az qalla deyirlər ki, biz öldürmüşük. Buna bənzər deyirlər. Həmən sözü deyirlər. Bilsin, siz sualı mən yekunlaşdırım. Siz dediniz Azərbaycan, bəli Azərbaycan bununla bağlı Respublika Prokurorluğu sənədlər toplayır, Ombudsman bununla bağlı sənədlər toplayır və bu günlərdə elan oldu ki, Azərbaycan bununla bağlı beynəlxalq məhkəməyə müraciət edəcək və bununla bağlı həmin hərbi cinayətləri törətmiş şəxslərin cəzalandırılması, bunun içərisində Gəncənin ballistik raketlə vurulması, Tərtərin vurulması, Bərdədə dinç yaşayış məkanının dəlbədəl ateşə tutulması və burada kütləvi insan qırğınına səbəb olması, o cümlədən qadağan olmuş silahlardan istifadə edilməsi, ermənilərin Mingəçevir kimi strateji əhəmiyyət kəsb eləyən və ekoloji təhlükə törədə biləcək bir obyektə deməli, ballistik raket atması, bizim müdafiə sistemimiz qurulubdur bundan bağlı. İndi bütün Respublika üzrə təbii ki, bunun qurulması məsələsi gündəmdə var. Orada biz onu qurmasaydıq, o bəndlərə atılan raketlər, o bəndləri zədələsəydi, nə baş verə bilərdi? Görün, bunlar nə qədər insanlığı itiriblər. Döyüş meydanında məğlub olur, döyüş meydanında mərdanə sözünü erməniyə aid eləmək, mərdanə sözünü ona aid eləmək çox yersiz olardı. Döyüş meydanında açıqdan açıqa döyüşə bilməyən qorxaqcasına, necə deyərlər, namərdcəsinə sən yaşayış məntəqələrinə atəş açırsan və bununla özündə təsəlli tapmaq istəyirsən. Bununla sən terrorla məşğul. Mən sizə deyim, Rəcəb Tayyib Erdoğan, cənab Rəcəb Tayyib Erdoğan, Türkiyə Cumhuriyyətinin prezidenti, haydut ölkə demişdi ona. Yəni, quldur ölkə. Hayduttur da bu. Düz də tapıb onların şeyini. Məsələn, Fransa deyəndə ki, ermənilərin müdafiə ilə bağlı söz deyəndə pis sayılmaz. Türkiyə deyəndə pis saylar. Və Fransa prezidenti də ermənilərin müdafiə sözü deyir. Niyə özü də haqsız olaraq deyir? Onda siz buna demirsiniz, niyə Fransa deyir? Fransa da Minsk qrupun həmsədri. Bu anormal. O Minsk qrupun həmsədri səni müdafiə üçün söz deyir. Sən onda demirsən heç nə. Amma Türkiyə üzvü olaraq deyəndə deyirsən, Türkiyə Azərbaycanı müdafiə edir. Yaxşı, Minsk qrupun həmsədri ölkələri müxtəlif regional məsələlərdə bir-birindən yola getmir, yəni uzlaşa bilmir. Amma Qarabağ məsələsində Ermənistana qarşı kəskin mövqədən çıxış edə bilmirlər. Onda niyə siz ay erməni tərəfi bundan bağlı demirsiniz fikirinizi? Yəni, sizin demək istəyirəm, bizim hüququmuz var, haqqımız var və əminəm ki, biz bunu beynəlxalq miqyasda, beynəlxalq məhkəməyə çıxararaq müvafiq qurumların vasitəsilə bunu axıra çatdırıb, həmin erməni canilərinin beynəlxalq məhkəmədə, necə ki, Yugoslaviya
müharibələr ərzindən sonra cinayətkarlar mühakimə oldu, onların mühakiməsinə nail ola biləcək. Sözünüzə qüvvət hərbi cinayətlərlə bağlı bir qədər öncə Baş Prokurorluqda mətbuat konfransı keçirilirdi və bildirildi ki, artıq Avropa Məhkəməsinə Ermənistanın son hərbi cinayətləri ilə bağlı sübutlar təqdim olunub. Mübariz Məhəm, siz dini abidələrin dağıdılmasından danışdınız. Mən istəyirəm, siz sırf bu məsələnin üzərində bir qədər geniş dayanasınız. Biz Zəngilan işğaldan azad olunanda orada sosial şəbəkələrdə görüntülər yayıldı. Bəzi dini abidələrin içərisində, özür istəyirəm, donuzların saxlanması kadrlarını gördü. Hətta dövlət başçısı da buna öz münasibətini bildirdi. Bu təkcə Azərbaycana yox, eyni zamanda müsəlman dünyasına qarşı təhqir deyilmi? Siz bayaq Human Rights Watch'u dediniz, mən onu istəyirəm, ona da bir mövqe bildirim. Human Rights Watch'un bu açıqlaması mövcud görünən faktın təsbitidir. Yəni, Human Rights Watch'un müxtəlif vaxtlarda bizlə bağlı qərəzli məlumatları olubdur. Təbii ki, qərəzli olduğunda biz demişik. Amma bu indi elə bir məsələdir ki, siz elə bil ki, göydə günəşi və ayı inkar eləmək kimi bir məsələ olardı. Yəni, gözlə görünən ateş açılan yer hardan atılıb, necə atılıb, hansı, hara atılıb. Bunu görüb, onu da inkar eləmək həmin təşkilatın özünü yabırçı bir vəziyyətə qoyardı. Ona görə Human Rights Watch'un bu açıqlaması da tamamilə real, elə bir real fakta söykənir ki, onu inkar eləmək qeyri-mümkündür. Yəni, burada ermənipərəst mövqe tutmaq artıq qeyri-mümkündür və ona görə də Human Rights Watch bu cür açıqlama verməlidir. Tarixi dini abidələrə gəldikdə, ermənilər işğal olmuş Dağlıq Qarabağda mindən çox tarixi dini abidəmizi dağıdıblar. Bunların içərisində mədəniyyət abidələri var, tarixi abidələr var, o cümlədən bizim kitabxanalar, mədəniyyət evləri, ayrı-ayrı bizim gözəl orada şəhərlərimizdə insanlığın yaratdığı tarixi dini xarakterli abidələr, bunların hamısını dağıdıblar. O cümlədən ermənilər Dağlıq Qarabağda həm xristiyanlığa aid, həm Alban kilsəsinə aid, həm də İslam dünyasına aid tarixi dini abidələr ki var, onları da məhv ediblər. Və sizin dediyiniz fakt ki var, burada onlar deməli heyvan saxlayırdılar, oranı bir axura çevirmişdilər, tövləyə çevirmişdilər. O cümlədən İslamın qəbul eləmədiyi donuzu da gətirib orada saxlayırdılar. Bu cür faktlar 1-ci Qarabağ müharibəsindən sonraki işğal olunmuş ərazilərdə də qeydə alınıbdır. Ağdam məhcidində dağıdıblar məhcidi, həmin məhciddə də heyvan saxlayırdılar və bunun şəkilləri də var. Onu da qeyd edim ki, Dini Qurumlaşdırma Dövlət Komitəsi bu faktları toplayıbdır. Bununla bağlı beynəlxalq təşkilatlara da sənədlər göndərilibdir. 6 dildə ərəb dili, ingilis dili, fransız dili, rus dili, Azərbaycan dili, türk dili və s. də bu dillər, dünya dillərinin demək olar ki, ən dillərin, BMT dillərinin hamısında. Biz kitab nəşr eləmişik, şəkillərlə birlikdə bu kitabları yaymışıq. Sonra böyük bir Azərbaycan məhcidləri adlı kitab nəşr olunubdur ki, həmin kitabda da yenə də 3 dildə buraxılıb, ərəb dilində, ingilis və Azərbaycan dilində. Burada da bütün məhcidlər, o cümlədən işğal olmuş məhcidlər, onların tarixi, onların əvvəlki şəkilləri, əldə etdiyimiz dağıdılmış şəkilləri və orada heyvan saxlanılmasını özündə əks etdirən şəkillər də orada verilibdir. Zəngilan azad edildikdə biz bunu artıq video formasında əldə elədik. Yəni, bizim əskərlər orada bunu çəkmişdilər və onu yayıblar. Biz onu xüsusi yenə də göndərmişik, yaymışıq və bunun insanlığa deməli, zidd olduğu o cümlədən, bu da hərbi cinayətlər silsiləsinə aid olan bir məsələdir və Cənab Prezident də bunu xüsusi qeyd elədi. Bu erməni xislətidir, erməni faşizmidir, bu erməniçilikdir. Bu əslində dinlər arası münasibətlərə xələl gətirməkdir. Biz Azərbaycan olaraq dinlər arası münasibətlərin harmonik bir şəraitdə olduğu bir ölkədə yaşayırıq. Bütün dillərə hörmətlə yanaşılır. Erməni tərəfi isə İslam dininə aşağılayan bu hərəkətləri ilə İslam'a qarşı olduğunu bir daha göstərir. Sözdə dara düşəndə İslam ölkələrindən imdad axtarır. Məktublar yazırlar ərəb ölkələrinə, onlardan kömək istəyirlər, yardım almaq istəyirlər. Amma əməllərində İslamofobiyanın ən böyük
nümayəndələri elə erməni kilsəsidir və ermənilərdir. Ümumiyyətlə, erməni kilsəsinin özünü də mən xristiyanlığa aid eləmirəm. O, nə katolikdirlər, nə pravoslavdırlar, nə xristiyanlıqda olan müxtəlif təriqətlər var, nə onlardandırlar. Onlar mənə elə gəlir ki, xristiyanlıqla hansısa şeytançılıq arasında dayanan bir şey yaradıblar özləri üçün. Və bu da erməni kilsəsində birləşir. Və erməni kilsəsinin, erməni kilsə nümayəndələrinin hər zaman Yerusəlimdə də, digər ölkələrdə olan kilsələrdə də o birisi xristiyan kilsələri ilə dava dalaş saldığını həmişə görürük. Biz bu ondan göstərir ki, bunlar özləri də xristiyanlıqdan da elə kənarlaşan, xristiyanlığın içində bir ləkədirlər. Onlar Şuşada xristiyan kilsəsini də özünü köləşdiriblər, pravoslav kilsəsini. Xristiyan deyəndə pravoslav kilsəsidir. Alban kilsələrini özünküləşdiriblər. Qafqaz Albaniyasının ermənilərə dəxli yox idi. Qafqaz Albaniyası qədim Azərbaycan xalqının deməli tarixi, mənəvi bizim kökümüz orada, kökümüzün biri də oradır. Və Qafqaz Albaniyasına aid bütün tarixi dini abidələr Çar Rusiyası tərəfindən ki, Qafqaz Albaniyasının kilsəsi ləğv edilibdir. Ermənilər onu özününküləşdirməyə çalışıblar və bu gün də onu ediblər. O cümlədən Laçında, Kəlbəcərdə, deməli şeydə Ağdərədə və s. olan bu cür kilsələr ki var, onu erməni kilsəsi kimi göstərməyə çalışır. Siz ermənilərin rəhbəri Paşinyanın xarici jurnalistlərə müsahibələrinə yaxın fikir vermişsiniz. İnsan nə qədər ağlını itirmiş ola ki, bu deyir ki, bu Dağlıq Qarabağ ki var. Əvvəla bunlar Dağlıq Qarabağ xaricdə o müxtar vilayət ki olmuşdu SSR zamanında Azərbaycanın tərkibindəki müxtar vilayət. O sərhədlər kimi göstərmək istəmirlər. Xarici auditoriyanı aldadırlar. Xarici auditoriyanı aldadırlar və deyirlər ki, və çox təəssüf ki, bəzən Wikipediyada da və s. da yazılarda gedir ki, Dağlıq Qarabağda əhalinin əksəriyyətinin ermənilərdən ibarət olduğu ərazi kimi göstərir. Dağlıq Qarabağda, yəni o 4,1 min kvadrat kilometr ki var idi, vilayət, bəli, orada əhalinin əksəriyyəti erməni idi. Onun ən az 30% azərbaycanlı idi, qalanları erməni idi, orada başqa xalqlar da var idi. Amma bunlar 7 rayon ki var, ətraf rayon. Təsəvvür 4,1 min kvadrat kilometr, Dağlıq Qarabağ muxtar vilayəti idi, Azərbaycanın tərkibində idi, Azərbaycanın tabiçiliyində olan bir vilayət idi. Sovet deməli, inzibati ərazi bölgüsündə belə vilayətlər var idi. Gürcüstanın da tərkibində var idi, bizdə də var idi, Özbəkistanın da var, nə bilim, Rusiya Federasiyasında nə qədər bu cür vilayətlər, respublikalar, bu heç respublika deyildi, vilayət idi. Birincisi, bu vilayətin heç ayrılma hüququ da yox idi. Bunun başqa bir mövzudur. Burada isə, indi mən siz açanda baxırsınız, yazır ki, tutaq ki, Lenta Ruya baxırsan, münaqişədən yazır, sonra yazır ki, Dağlıq Qarabağ əhalisinin əksəriyyəti ermənilərdən ibarət. Ermənilər isə xaricə xəritələr bıraxır. 7 işğal olmuş ərazini də Dağlıq Qarabağ kimi göstərirlər. Niyə onlar Arsaq adını dəyişdiriblər? Arsaq da bizim qədim sözümüzdür, ərsaqlar sözündəndir. Sözüm onda deyil, o bu da tarixi bir məsələdir. Amma niyə eləyirlər? Arsaq xəritələri bıraxıb, Dağlıq Qarabağ muxtar vilayəti ki var, onu şuuraltı bir prosesə çevirirlər ki, yəni bunu çıxardırlar yaddaşdan. Arsaq deyəndə, indi bu keçmiş Dağlıq Qarabağ muxtar vilayəti ilə bərabər ətrafda işğal elədikləri ərazilər də Arsaqın ərazisi kimi göstərilir. Məsələn, tutaq ki, Abu Vatil haradasa Avropada bir ölkədə, baxanda oxusa ki, hə, Azərbaycan Dağlıq Qarabağ, Dağlıq Qarabağ Sovet dağlarında ərazisinin böyük əksəriyyəti ermənilər idi, onda bir yanlış təəssürat yaranır. Ki, bu ermənilər yaşayırmış da elə burada. Orada deyildi, o 4,1 min kvadrat kilometrdə idi. Amma ətrafda 13,5 min kvadrat kilometr ərazi işğal olunub. 700 min nəfər oradan köçürülüb. Həmin 700 minin köçürüldüyü ərazidə 1-2 erməni ya var idi, ya yox idi. Dağlıq Qarabağın özündə Şuşa 95% azərbaycanlı idi. Xan kəndində digər yerlərdə Azərbaycan. Bax, bu yanlışlığı yaratmaq məqsədindən bunları edirlər. Və orada da hərbi istehkamlar tikirdilər. Onların məqsədi o danışıqlarda bizimlə və beynəlxalq təşkilatlarla vaxt aldatmaq,
vaxt itirmək, oyunu oynamaq idi. Əgər bunlar buranı azad eləmək, qaytarmaq düşüncəsində idilərsə, onda niyə bu cür müdafiə istehkamları tikirdilər? Onu tikmə istəsəydilər gəlir onda məntiqlə Xan kəndi ətrafında tikməli idilər də erməni məskənləri olan yerdir. Siz niyə gətirib burada tikirdiniz bunu? Deməli sizin məqsədiniz başqa idi. Sizin bu məqsədlərinizi biz görürdük və görürdük. Biz səbirlə dözürdük. Səbrin də həddi var. Səbir daşı çatladır bəzən və o zamana gətirdilər. İndi özləri böyük itkilər verirlər və ermənilər bu müharibədən sonra bəlkə onlara neçə illər vaxt lazımdır ki, özünə gəlsin. Və erməniçilik ideologiyası bu müharibədə tamamilə darmadağın olur və darmadağın da olaraq erməniçiliyin bir daha baş qaldırmasına bizə qarşı imkan yəqin ki, verməyəcək. Çox sağ olun, Mübariz bəyəm. Təşəkkür edirəm gəldiyinizə və fikirlərinizi bildirdiyinizə görə. Belə biz vətən müharibəsinin gedişatında son prosesləri müzakirə etdik. Qonağımız Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədri, Yeni Azərbaycan Partiyasının icra katibinin müavini Mübariz Qurbanlı idi. Bir daha, hörmətli tamaşaçılar, diqqətinizə növbəti qələbə xəbərini çatdırmaq istəyirəm. Bir qədər öncə Azərbaycan Ali Baş Komandanı Prezident İlham Əliyev növbəti qələbə xəbərini xalqımıza bizə çatdırdı. Daha 9 kənd işğaldan azad edildi. Müzəffər Azərbaycan ordusu Cəbrayıl rayonunun Xudavərdili, Qurbantəpə, Şahbərədli, Xubyarlı, Zəngilan rayonunun Aladin, Vecnəli, Qubadlı rayonunun Kavdadıq, Məmər, Molbalı kəndlərini işğaldan azad edib. Eşq olsun, Azərbaycan ordusuna Qarabağ Azərbaycandır deyə dövlət başçısı Twitter hesabından bildirib. Biz də vətən sənə əmanət deyirik. Azərbaycan əsgəri Allah yar və yardımçın olsun.